Şaxta baba kimdir? Şaxta baba yeni ildə uşaqların səbirsizliklə gözlədiyi birisidir. Şaxta babanın qardan başında papağı, qırmızı kürkü, avabbaq uzun saqqalı, çiynində heyvəsi, əlində əsası olan xeyrxah bir adamdır. Onun evi uzaq Laplandiyadadır. Şaxta baba hər yeni il uşaqlara hədiyə gətirir. Şaxta baba və Şamal acı ilk dəfə Almanyada yaranmışdır. Şaxta babanı başqa ölkələrdə müxtəlif cür adlandırırlar. Məsələn, Santa Claus, Noel Baba, Ded Maros və s. Biz uşaqlar Şaxta babanın gəlməsini səbirsizliklə gözləyirik. Qarşıdan yeni il 2019-cu il gəlir. Qoy bu yeni il sizə bol-bol uğur gətirsin. Videomu bəyənib, kanalıma abunə olmayı və like atmayı unutmayın dostlar. Sağ olun dostlar.